Rusiyanın Madriddəki səfirliyinin sözçüsü həbsi təsdiqləsə də, Pyotr Livaşov adlı həmin şəxsin həbsinə dair izahat verməyib. İspaniyanın səlahiyyətli nümayəndələri Livaşovun həbsi barədə xəbərdarlığı səfirliyə cümə günü göndərib. 36 yaşlı kompüter ekspertinin Amerikanın qadağası ilə həbs edildiyi bildirilir. O xanımı Maria Livaşova ilə İspaniyada tətildə idi. Livaşovun həbsindən sonra Amerikanın Ədliyyə Nazirliyinin sözçüsü Peter Carr bildirib ki, istintaq mərhələsi olduğu üçün Vaşinqton bu haqda şərh verməyəcək. Xatırladaq ki, Amerika hökuməti Rusiyanı Donald Trump'ın kampaniyasına yardım məqsədi ilə demokratların e-maillərinin hakerliyində ittiham edir. Amerika Kongresi Rusiya ilə Trump arasındakı mümkün əlaqələri dair araşdırma aparır.